Mən Allah Azze ve Celle bizi həmişə xeyir üzərinə cəm olub, xeyir üzərində birləşib, xeyir üzərində ayrılmağa müvəffəq eləsin. Allah Azze ve Celle buyurur ki, وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَى إِلَى اللّٰهِ وَعَمِلَ صَالِحًا وَقَالَ اِنَّنِي مِنَ الْمُسْلِمِينَ Bir o kəsdən gözəl kim ola bilər? وَمَنْ أَحْسَنُ قَوْلًا Bir o kəsdən gözəl kim ola bilər? Hansı ki o Allaha çağırır, dəvət edir. Yəni bu Allaha dəvət etməyin fəzilətindən, yəni danışan ayələrdən biridir. Yəni Allaha tərəf dəvət edəndən daha gözəl kim ola bilər? Və həmçinin o deyir salih əməl də edir. Yəni amilə salihən və həmçinin deyir ki, qala innəni minəl müslimin. Deyir ki, mən müsəlmanlardanam. Yəni insanın müsəlmanlardan olmağı şərəfdir. Şərəfdir ki, o müsəlmandır. Və dəvətu iləllahi tealə səbəbu bəqail xeyriyyəti fi həzihil ümmə. Deməli, Allaha tərəf dəvət etmək bu ümmətdə qalan yəni xeyirli işlərdən biridir. Yəni hansı ki qalıb ümmətdə var. Yəni o keçmişdən, sələflərdən bu tərəfə ən böyük xeyirlərdən biridir ki qalıb, yəni unudulmayıb. Var alhamdulillah. Və Allah Azze ve Celle buyurur ki: "Kuntum xeyra ümmətin uxricət linnas, ta'muruna bil ma'ruf və tənhauna anil münker və tu'minuna billah." Siz Yəni, bax, Allah Azze ve Celle bu ayədə demək istəyir ki, siz dəvətinizlə insanlar üçün ən xeyirlər olursunuz. Yəni, kim ki dəvət edir, kim ki dəvəti fikirləşir, o adam bu dəvəti ilə insanlar üçün ən xeyirlisi olur. Yəni, ki, kuntum xayra ümmətin. Yəni, siz ümmətin ən xeyirlisi oldunuz. Yəni, ən xeyirli ümmət oldunuz. Nə ilə? Uxricətlinləz, insanlar içərisindən çıxan. Təmuruna bil məruf. Xeyrə dəvət edirsiniz. Atənhavna anil münkar. Və pis işləri qadağan edirsiniz. Və sonra deyir ki, və tu'minuna billəh. Və Allaha iman gətirirsiniz. Abi həmçün burada dilələ var nə? Axıra deyir ki, və tu'minuna billəh. Yəni siz elm də öyrənirsiniz. Hanı orada elm? Bəs siz Allaha iman gətirirsiniz. Allaha iman gətirirsiniz. Sən, yəni iman elmsiz olmur. Yəni bax, elmlə dəvət lazım. Və həmçinin başqa ayədə Allah Azze ve Celle buyurur ki, yəni dəvət etmək, kim ki dəvət edirsə, o insan Allahın geniş rəhmətinə daxil olur. Subhanallah. Kim ki dəvət edir, kim ki dəvəti fikirləşir. Bu adam Allahın geniş rəhmətinə nail olur. Və buyurur ki Allah Azze ve Celle, وَالْمُؤْمِنُونَ وَالْمُؤْمِنَاتِ بَعْضُهُمْ أَوْرِيَاءُ بَعْضٍ İki mömin kişilər və mömin qadınlar bir-birlərinin dostlarıdırlar. Ya'muruna bil ma'ruf və yənhavna anil münkar. Yaxşı işləri əmr edərlər, pis işləri qadağan edərlər. Və yuqimuna s-salətə və namaz qılarlar onlar. Və yutuna zəkətə və zəkat verərlər. Və yutimuna Allaha və Rasulə və Allaha və Rasuluna itaat edərlər. Neçə şey oldu? Demək, biriniz deyir ki, xeyrə çağırarlar, dəvət edərlər. Pis işləri qadağan edərlər, yəni dəvət. Və sonra deyir ki, yuqimuna s-salə, namaz qılarlar, zəkat verərlər və Allaha itaat, Allah və Rəsuluna itaat edərlər. Deyir ki, ulaikə səyərhamuhumullah. Deyir ki, bu vəsflər kimdə olarsa, Allah onlara rəhm edər. İnnallaha əzizun həkim. Yəni, burada Allah əzizdir, qüvvətlidir və hikmətlidir. Yəni, burada Allah Azze ve Celle Yəni, fikir ver, o əməl sahiblərini rəhməti ilə xaslaşdırır. Demə var, rəhmət ümumidir, bir də var, xüsusidir. Rəhmətun ammə, rəhmətun xassa. Rəhmətun ammə hansıdır? Allah Azəcə, hansı adı ilə? Rəhman adı ilə, həsəntum. Rəhmən adı ilə Allah Azə və Cəllə bütün məxluqata rəhm edir. Yaxşı, dəlil. Ar-Rahman, o da rahimdə var axı. Biz rahmənin geniş məğfirətin əhatə etməsinə dəlil. Rahmanın qulları məsələsi. Rahmanın qulları. Aha. Ha, gör axı. Demək, hardan... Adının vəsfində var, bir şey. Ha? Adının vəsfində var, Rahman. Adı. Bəlkə rəhimdə də var.
Rahim de yoktur. Elbir müminlere ancak kıyamet. Hak delil. Bakın. Ha. Rahim. Evet. Ahsansın. Demeli bu delildir. Ki rahime delil. Bəs rahmetin, rahmenin geniş olmağına delil. Sen rahimin. Şey deyim mi? Rahmet ve sallallahu aleyhi ve sellem deyilsen. Şey üzerinde gelirsen. Bir insan mehlukları rahmet. Yo, o da rahmen. Dinle, dinle. Yo, Rahman adının, Rahman adının. Rahmetin vasiyet kulli şeyde. Hangi Rahman adı? Belki Rahim de orada. Aydın mı? Maşallah. Ya diyeyim, del diyeyim. Gecikmeyek de. Çünkü ses yazdığımı göre. Ya akşam. Allah Azze ve Celle dedi ki Ar-Rahman alel arşistava. Tesavvür edin ki Rahman arşın üzerine. Yani Allah Azze ve Celle her şey yani Allah Azze ve Celle'nin rahmeti altındadır. Ona göre istivada Rahman adını getirdi. Yani bütün mehlukata en tavanı hansıdır? Arşdır. Arşın altında bütün mehlukat var. Değil mi? Bütün mehlukata Rahman rahm edir. Yani gör evet. Necə istidlal edirlər, hardan nəyi çıxarıb. Ha, yani bu alimlərin fəhmi dər. Və deyir ki, başqa ayda nədir? Və rahməti vasiyyət kullə şey. İndi buradakı rahməni deyəndən sonra rahməti vasiyyət kullə şeyi ona şamil edirsən ki, bu rahimə yox, hara aiddir? Rahmana aiddir. Aydındır? Yəni, qabaqçadan yox, sonradan deyirsən. Birinci ispat edirsən ki, rahmən adı hamıya aiddir, bütün məxluqata aiddir. Yəni Allah Azze ve Celle rahmən sifəti, yəni bütün məxluqata rəhm edir. Burada dedi ki, rahməti vasiyyət kullə şey. Kullə burada nə siğalarındandır? Am siğalarının. Am siğasının, yəni hər şey. İstisna etmədi. Hər şey və bunlar istisna eləmədi. Hər şey, yəni hər şey Allah rəhm edir. Amma rahim adı nə deyir? Haqqın. Və kənə Akana bil müminin rahim. Heç vaxt müminlərə heç vaxt deməyib ki və kənə bil müminin rahmanə. Heç vaxt gəlməyib. Hər yerdə gəlib nə gəlir? Və kənə bil müminin rahimə. Ancaq rahim adı gəlib. Xasslaşdırıb müminlərlə, iman əhlini. Ki bunlara mən rəhm edəcəm. Eləcə də burada Allah Azzə və Cəllə bu əməllə duranlara, bu əməli edənlərə nə edir? Öz rəhmətini xasslaşdırıb. Və deyir ki, kim dəvət edərsə və kim namaz qılarsa, zəkat verərsə və Allah və Rəsuluna itaat edərsə, yəni onlar mənim rəhmətimə nail olanlardır. Yəni o kəslər deyir ki, ulaikə səyərhamuhumullah və onlara deyir Allah rəhm edər, innallaha azizun həkim və Allah azizdir həkim. Aziz nə deməkdir? Qüvvətli, izzətli, qüdrətli. Həkim nə deməkdir? Hikmətli. Yəni nə? Hikmətli necə nə deməkdir? Hər şeyi öz yerinə qoyan. Hər şeyi dəqiqliklə öz yerində yəni edən. Və həmçinin Allaha dəvət etmək alimlər buyurur ki, yəni nasrın, yardımın, Allahdan gələn yardımın, Allahdan gələn düşmənlərə yəni qalib gəlməyin təmkin olmaq, müsəlmanların ayaqlarının möhkəm olması. Yer üzərində onların yəni hakimiyyətdə olması üçün səbəblərdən biridir. Yəni müsəlman ölkələrinin güclənməsinin səbəblərindən biri nədir? Dəvətdir. Allah Azərcə buyurur ki: "Əllazina axracu min diyarihim bighayri haqqin illa an yaqulu rabbuna Allah." Yəni o kəslər ki, onları öz yurdlarından çıxartdılar, deyir, onlar yalnız bu sözə görə çıxarılırlar ki, onlar dedilər ki, Rəbbimiz Allahdır. İki velau la daf'ullahi nase ba'dahum bi ba'din lahuddimat savami'u ve bi'un ve salavatun ve mesacidu yuzkar fiha ismullah kesiran ve yansurallahu men yansuruhu innallaha laqawiyyun aziz. Deyir, eğer Allah azze ve celle insanların bəzisini dəf etməsəydi ve Allah'ın adı zikr olunmaz və hansı ki məscidlərdə Allahın adı çoxlu zikr olunur və həmçinin Allahdan yardım gəlməzdir. Deyir ki, lakin Allahu men yansura, lakin Allah istədiyinə yardım edir və çünki Allah qavidir, əziz, Allah qüvvətli və izzətlidir. Əllazina in məkkənnahum, o kəslər ki deyir, biz onları yer üzərində
möhkəmləndirsək, əlləzinə imməkkənnahum fil ardı, aqamus salətə. Neyin yerlər olar? Namaz qılarlar. Sonra deyir ki, və ətəbu zəkə, zəkat verərlər. Bax, sonra deyir, və əmaru bil məruf və nəhu anil münkar. Xeyir işləri əmr edərlər və pis işlərdən çəkindirərlər. Deməli, Allah əgər kimə hörmət nəsib edibsə, Allah kimə mansib nəsib edibsə, vəzifə nəsib edibsə və s. Yəni, onun, belə deyək də, insanlar arasında bir sözü varsa, o mütləq o sözün, o mansibin, o şeyi verən kimdir? Allah. Allah onu o şeyə gətirib. Yəni, o özündən qazanmayıb onu. Allah yardım edib ona, kömək edib, ona asanlaşdırıb, o gəlib həmin yerə çıxıb. Və deyir, o öz şükrünü dəvətlə verməlidir. Fikir verir. Və o öz şükrünü dəvət. Çünki Allah sağdır ki, biz o kəsdər ki, biz onları yer üzərində möhkəmləndirsək, namaz qılar, zəkat verər və xeyrə çağırar insanlar. Əmaru bil məruf və nəhəv anil münkar. Xeyir işlərə dəvət edək, pis işlərin qılar. Ki, valilləhi aqibətül umur. Və deyir, bundan sonra deyir, işlərin aqibəti Allaha qayıdır. Allaha. Alimlər deyir ki, bax, bu ayə dəlildir ki, insanın olduğu yerini qoruması, yəni, qorması deyir, o dəvətlə olur. Deyir, dəvət etsə Allah qoruyacaq. Çünki Allah deyir ki, o kəsər ki, möhkəmləndirsək, onlar bu işlə məşğul olurlar, dəvət edərlər. Deməli, dəvət etməsə, qorunmayacaq, Allah şükür eləmiş olmayacaq. Şükür eləməsə də neymət qalxa bilər, həmin mansıb gedə bilər əlinə. Və həmçinin, amin, Allah qorusun, ya Rab, Allah müvəffəq eləsin anımızı. Deyir ki, həmçinin Allaha dəvət etmək insanlardan əzabı qaldırır. Yəni, insanlara əzab gələsiydi, bəla gələsiydi. Dəvət olduğu üçün gəlmir. Və buyurur ki, Allah Azə və Cəllə Lu'inəl-ləzinə kəfəru min bəni İsrail alə lisəni Davuda və İsə ibn Məryəm. Deyir ki, bəni İsrail bəni İsraildən kafir olanlar deyir, Davud Əleyhisselamın və İsa Əleyhisselamın Məryəm oğlu İsa Əleyhisselam dili ilə lənətləndilər. Yəni, onlar onları lənətlədi. Zəlikə bimə asav və kənu yətədun. İki, bu onların həddi aşıb, asi olub və həddi aşmalarına görə idi. Yəni, bəni İsrail həddi aşıbdır. Davud Əleyhisselam lənətlədi onları, İsa Əleyhisselam lənətlədi onları. İki, kənu la yətənəhəvnə münkərin fəaluhu. Deyir, elə bir münkər yoxdur ki, ondan keçsinlər, edirdilər onu. Yəni, hər bir şey edirdilər münkər. Ləbi səmə kənu yəfəlun. İki, onların etdikləri nə qədər pisdir. Yəni, təsəvvür et ki, onlar yəni münkərdən çəkindirmirdilər. Deyir, münkərdən çəkindirməmək lənətə səbəb oldu. Deyir, onlar deyir, bir-birini çəkindirsəydilər, bu lənət onlara gəlməz idi. Lakin de onlar göz yumurdular. Deyir ki, onlardan olan bir qövm edirdi münkərlər. Valla göz və iki Allahın peyğəmbəri, nəbisi onları lənətlədi. Ona görə ad-da'vat ilə Allah-u Teala matlabı muhimil mən əradən nəcətəli nəfsi. Və həmçin deyir, kim özü üçün qurtuluş istəyirsə, Allaha dəvət etmək ən gözəl qurtuluş yoludur. Qali Allah-u Teala, Allah Azəvə Cəllə buyur ki, وَإِذْ قَالَتْ أُمَّتُمْ مِنْهُمْ لِمَ تَعِذُونَ قَوْمًا اللَّهُ مُهْلِكُهُمْ اَوْ مُعَذِّبَهُمْ عَذَابًا شَدِيدًا Deyir ki, o vaxtı ki, o 6-cı günün sahibləri olur. Onlar neçə, üç qism idilər. Onlardan biri dəvətçilər idi. Bir hissəsi dəvətçilər idi. Yəni, o birisi asiləri dəvət edirlər. İkinci lən susmuşdular. Heç nə dəvət etmədilər. Və onlar heç nə dəvət etməyənlər. Dəvət edənlərə deyirlər ki, لِمَ تَعَذِنَ قُوْمَنَ اللَّهُ مُهْلِكُهُمْ İki, nəyə görə bu qovmə deyir, nəsiyyət edirsə, Allah onları həlak edəcək misiniz də? Başını buraxın onları. Bax, onlar nə deyirlər? لَقَالُوا مَعْزِرَةً اِلَى رَبِّكُمْ Deyir ki, sizin Rəbbinizin yanında bizim üzrümüz olsun. Deyir ki, وَلَعَلَّكُمْ يَتَّقُونَ Bəlkə onlar çəkinələr, qorxalar. Yəni ki, biz üzrümüz olsun ki, biz buna çatdırmışıq da haqlı. Yəni bizim boynumuza bu düşür. Və bu ayədə haradır dəlil ki, dəvət edənlər nicat tapdılar? O ayədə sonunda Allah bilir onları. Nə deyir? Burada yoxdur. Orada Allah Azəvə Cəllə deyir, biz dəvət edənləri qutardıq. Onlar necat tapdılar.
Lakin deyir, o birisi divarın o tərəfində qalanlar var idi, meymunlara dönmüşdülər. Asil olanlar meymunlara dönmüşdülər. Amma Allah deyir, dəvət etməyənlər haqqında sustu. O kəs ki deyir, dəvət etmir, Allah onun haqqında susub deyir. Bu bilsən, bu Allah qorusun, yəni bu nə olub olar, Allah Allah bilir. Yəni, kim ki Allaha dəvət etmir, yəni bu şeydə heç nə fikirləşmir, heç nə eləmir, deyir, o insan haqqında Allah susub deyir. Yəni onun aqibəti bilinmir necə olacaq. Məsələn, çox apasın, çox təhlükəli. Və pis ki, Allah susub. Dinicat tapdılar, bunlar da həlak oldular. Bunlar haqqında susub. Yəni, yaxşı da ola bilər, pis də ola bilər. Yox, yaxşı deyil, pis yaxşı deyil. Pis yaxşı deyil. Susmağına görə. Bunlar bilmirlər, cahil edilir. Yaxşı. Dəvət ilə Allah təmin əsbəb neylə azimil ucur və kəsrətül həsənət. Allaha dəvət etmək böyük xeyirlərin, yəni əcirlərin, böyük əcirlərin və həsənətlərin çoxlu olmağının səbəblərindən. Yəni kim ki dəvət edir, sanki o peyğəmbərlərin etdiyi şeylə məşğuldur. Yəni o adam yəni təsəvvür necə uca işlə məşğul idi, bunun deyir, bayaq yəni necə Kacı qardaş dedi o məsələnin ki, bu savab dəhşət böyük savabdır. Yəni bu savaba nail olmaq, çatmaq mümkün deyil. Nə qədər istəyir pulun olsun, nə qədər istəyir malın olsun, nə qədər istəyir, nə bilim, adamların olsun, dəvətə verilən savab, elmə verilən savab heç nəyə verilmir. Allah Azə və Cəllə Quran-ı Kərimə deyir, deyir, Zeydayə, aleyküm səlam. Deyir, məhcüdül haramı tikmək və oranı abadlaşdırmaq. Yəni, Allah məhcüdül haramı tikmək, oranı abadlaşdırmaq görünücə savabdır. Yəni. Əcrinə bax, böyük, böyüklüyünə bax. Nə qədər, təsəl, göhar, adi məhcüd tikmək belə gör. Kim deyir, bir məhcüd tikərsə, Allah ona cənnətdə ev tikər. Ona vəzir. Bu, mutavatir nəql olunan hədislərdən biridir. Amma görün, məhcüdül haramı tikmək nədir? Məhcidə gəlib insan 27 qat savab qazanacaq insanlar və sən səbəb olacaqsan onların gəlib getməsinə və sənə yazılan savablara bax nə qədər. Məhcidül haramda 100 min. Yəni, ona görə məhcidül haram yəni, elə bir yerdir ki, bu ümmətdə bərəkət qoyulan yerlərdəndir. Hansı ki, Allah Azərə Cəl bərəkət qoyub ora. Bir namaz 100 min namaz edir. Bir dənə namaz qılan kimi 20 min namaz qılmışsan sanki. Təsəvvür et. Gelirsən bir həftə orada 5 vaxt namaz qılırsan və 1000 il ibadət eləmirsən. Az bir şey deyil, yəni, dəhşətli bir şeydir. Ona görə can atmaq lazım. Nə qədər burada əməllər et, təsəvvür et. Gör orada qeyb gəlmirsən, nə qədər əcir. Ona görə can atmaq, get, olmaq, yəni, imkan olsa getmək lazım. Yəni, bizim ümmət, deməli, əcirdə, savda o bütün ümmətləri öncə vurub keçir. Allah onların yaxşı bizdə olmasa da, onların bərəkətindən də daha çox bərəkət qoyub bizə. Səbir et, o qədər bərəkət deyil. Allah Rəsulü sallallahu aleyhi ve sellem məhcidində bir namaz, 1000 namazdır. Amma məhcidlə aramda 100 min. Əcəaltum siqayətəl həcc və imarətəl məhcidil haram kəmən əmənə billəh vəl yevmil əxir və cihədə fi səbilillah lə yəstəvun əndəllah. İki siz məhcidül haramı tikməyi, abadlaşdırmağı və orada olan həcləri, gəlib gedənləri icizdirmək, o müsafirdirlər. Onlar ziyarət edəndirlər. Onlar əcirlər üçün gəlib. Onları icizdirmək ki, sahabı nə qədər? Sən deyir, Allaha imanla bunu bərabər mi tutursanlar? Allaha iman lapşı çoxdur. Əsəbir et. Allaha iman dəhşətdir, deyir. Deməli, bir adam heç məhcudlarama getməyir. Allaha imanla məşğul olur. Elmlə, əməllə, dəvətlə məşğul olur. Məhcidül harama gedib gələnlərdən də azamdır mükafatı. Ona görə deyir, əgər deyir, sənin deyir, yəni, Allah sənə mal verib, pul verib, mansıb verib, hörmət verib. Deyir, o hörmətdən dəvət üçün istifadə et. Sən deyir, bax, həmin əcrə nail olacaqsan. Deyir, Allaha imanla bərabər ola bilməz. Hətta o əcrlər belə. Baxırsan, bugünkündə elm,
elmə, yəni elm dəvət yayılsın deyə kömək etmək, yardım etmək, məhcid dikməkdən, yəni başqa-başqa xeyir işlər görməkdən qat-qat artıq ol. Sən o işlə məşğul ol. Heç nə isə səbəb o. Yəni, deməli, hər birimiz eləyə bilərik. Birimiz, misal üçün, elm öyrənir, insanlara elm öyrədir. Birimiz, misal üçün, kimisə o yola çağırır. Deyir ki, bəlkə sən də gedəsən, oxuyub gələsən, ümmətə fayda, eləsən, tələbələrdən olasan. Yəni, Allah bizim içimizdə tələbələri çoxalsın. Yəni, bunun böyük əcir yox da yox. Təsəvvürlə, qiyamət yox. Bu həmçin nədir? Allahın dininə yardımdır. Yəni, o yardım ki, Allah deyir ki, İntansurullah, yansurkum, və yusəbbit, aqdəməkum. Ki, əgər siz Allahın dinə yardım etsəz, mən də sizə yardım edəcəm. Və sizin ayaqlarınızı möhkəmləndirəcəm. Yəni, Allah bizə nəsib eləsin. Amin. Həmçinin Allaha dəvətin ümumən faydaları çoxdur. Bu qədər kifayətdir, inşallah. Qalan faydalar da qalsın gələndə, oturanda. Allah müvəffəq eləsin. Həmişə Allah müvəffəq eləsin. Şədu anilə əleyhəm.